Lillaha a'budu mukhlisan lahu dini Sual verilir ki, qalb sıxıntısı və vəsvəsələr əziyyət verir. Bu vəziyyətdən nə etmək olar? Yəni insanın qəlbinə müəyyən sıxıntılar gələ bilər, vəsvesələr gələ bilər. Necə ki o vaxt səhabələr də Peyğəmbər sallallahu əleyhi və səlləmə deyirlər ki, bizim göydən yerə düşməyimiz, yox yəni, qəlbimizə gələn fikirləri, o vəsvesələri danışmaqdan daha sevimlidir. Yəni insan o qədər yuxarıdan düşməsi, yəni ölməsi onlar üçün daha sevimli gəlir qəlbi gələn fikirləri danışmaqdan. Peyğəmbər sallallahu alayhi ve sellem buyurur ki, "Əvəcət tumu deyil ki, yəni, siz bunu tapdınızmı? Yəni hiss etdinizmi?" deyirlər ki, "Bəli" və buyurur ki, bu imandandır. İman var ki, belə insana vəsvəsələr gəlir. Və sonra ə, yol göstərir ki, insan nə etməli? "Əuzu billahi minəş şeytanir racim" deyir və həmçinin "Əmən tu billahi və rasuli, Allaha və rasulina iman gətirdim" və 3-cü isə insan bir şeylə məşğul olaraq, yəni o fikirləri dağıtmağa çalışır. Həzmətli Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Elhamdülillahi ləzi raddə kaydəhu iləlvəswəsə." Onun hiyləsini vəsvəsəyə çevirən Allah təala həmdə layiqdir. Yəni elə bilirik ki, şeytanın hiyləsi o vəsvəsədən artıq bir şey deyil. Yəni ondan artıq sənə nə bir zərər verə bilmir ona görə də ki elhamdülillah. Allah həmd olsun ki, yəni Allah təala, yəni onun hiləsini, onun hiləsini vəsvəsəyə çevirən Allah təala həmdə layiqdir. Yəni onun bundan böyük hiləsi yoxdur. Ən böyük hiləsi vəsvəsədir. Və insanın əlindən tutaraq onu digər günahlara aparması və ya xodda hər hansı bir tərəfə yönəltməsi zorla əlindən tutaraq, yəni belə bir şey yoxdur. Sadəcə vəsvəsədir. Və vəsvəsə də ümumiyyətlə vəsvəsənin müalicəsi haqqında alimlər buyurur ki, insanın ona rədd cavabı verməsidir. Vəsvəsədən xilas olmaq istəyirsə, ona rədd cavabı verməlidir. Onun əksini edərsə, inşallah o da insan ondan da xilas olur. Və həmçinin belə bir bəlayə düşkər olan insan bilməlidir ki, nə qədər sıxıntı çəkirsə, əziyyət çəkirsə, bilsin ki o boş yerə getmir. Yəni insana üz verən hər hansı bir sıxıntı, ağrı, acı, kədər, hətta kədərlənmək belə boşa getmir. İnsanın günahlarına kaffarədir. Yəni görün Allah Taala'nın quluna olan mərhəməti nə qədər böyükdür, nə qədər böyükdür. Hətta peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, insana üz verən yorğunluq ağrı, acı, kədər, qəm, qüssə və hətta ayağına vuran bir tikanə görə də Allahutaala onun günahlarını silir. Ona görə insan bunları da düşünməsi bir növ təsəlli tapmasına səbəb olur təsəlli tapmasına səbəb olur. Bunlar da insan bilməyəndə və üstəlik vəsvəsələr və insan yenə pis fikirlərlə fikirləşəndə daha da, yəni bu vəsvəsənin artmasına, işlərinin də çətinləşməsinə səbəb olur. Və ona görə insan Allah təala sığınmalı, Allah təaladan yardım istəməli. Əgər yardım istəyərsə Allah təala onun onda olan sıxıntıları itirər, uzaqlaşdırar. Əta Peyğəmbərimiz sallallahu əleyhi və səlləm də başına bir iş gəldiyi zaman namaza qaçardı. Ona görə bilməliyik ki, problemlərin həlli yolu namazdadır. Namazın səcdəsində Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, "Aqrabu ma yakunu al-abdu min rabbihi fehu sajid." Qulun Rəbbinə ən yaxın olduğu an səcdə anıdır. Fə akthuru fihi dua, orada duanı çoxaldın. Fə innahu qaminun an yustecabe lakun. Əgər belə isəniz, dualarınız yəni qəbul olar. Yəni Allah Rəsul, Allahın peyğəmbəri olduğu aldı sallallahu alayhi və sallam. İ görülün namaza qaçardı. Bir şey olsa namazı məali bu da onu bilir ki, hər bir problemin həlli namazda, onun səcdəsindədir. Xüsusilə də dualarının qəbul olunan vaxt gecənin son 1/3-ündə, yəni insan öz problemini namazda Allah'a arz edir və ürəkdən onu istəyirsə, yəni mümkün deyil ki, Allah Taala onu qəbul etməsin, onu xeyirlərə müvəffəq etməsin və həmçinin ona şəfa verməsin. إِنَّمَا الْمُؤْمِنُونَ الَّذِينَ إِذَا ذُكِرَ اللَّهُ وَجِلَتْ قُلُوبُهُمْ